bu dörd körpəm mənim çox əziyyətlər çəkirlər. Çox, çox, özüm də bir ana olaraq olan qabağında aciz qalmışam. Xahiş edirəm sizdən, mənim bu övladlarıma yardım edin. Kanalımıza müraciət edən 4 uşaq anası Sevil Mədətova bildirir ki, övladları ilə birlikdə çətin vəziyyətdə yaşayır. O, əlavə edir ki, övladlarının istədiklərini ala bilmir. Maddi çətinlik ucbatından günlərdir uşaqlar heç nə yemir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara və imkanlı şəxslərə müraciət edir və övladlarını dolandıra bilməsi üçün ona maddi yardım edilməsini xahiş edir. Mənim bu 4 uşağımla bağlı sizə müraciət edirəm ki, uşaqlarımın vəziyyəti çox pisdir. Mən bu evdə kiraya qalıram, 2 aydır ev pulu verə bilmirəm. Evdən çıxmaqla ev yiyəsi məni hədələyir. Mənim bu uşaqlarım hal-hazırda gördünüz, bu 4 uşağın hal-hazırda qarınları çox acdır. Gəlib baxa da bilərsiniz, yoxlaya da bilərsiniz, həkimə də apara bilərsiniz, mədələni yoxlaya bilərsiniz. Mənim uşaqlarım tezdən yuxudan durana 8 qəpiklik yumurtanı məndən istəyirlər. Mən uşaqlarıma yumurta belə almağa imkanım yoxdur. Çox xahiş edirəm, havanın şəraitini də görürsünüz, havanın vəziyyətini də görürsünüz. Çox xahiş edirəm, mənim bu uşaqlarımı bir baxıb mənə də bir çarə eləyin. Mən dövlətimdən, xalqımdan, millətimdən hamıya müraciət edirəm ki, mənə də yardım eləyin, mənə də köməklik eləyin. Bu 4 körpəm mənim çox əziyyətlər çəkirlər. Çox, çox, özüm də bir ana olaraq olan qabağında aciz qalmışam. Xahiş edirəm sizdən, mənim bu övladlarıma yardım eləyin. Millətim, xalqım, dövlətim, ən çox da dövlətimə müraciət edirəm. Bizi də nəzərə alın, bizə də baxın, xahiş edirəm, yardım eləyin. Heç olmasa mənim bu gecəlik uşaqlarımın qarnını doyuzdurun. Mənim uşaqlarımın vəziyyəti çox pisdir. Bir ana kimi sizdən xahiş edirəm. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.